الله أعبد مخلصا له ديني إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له Və şahidəm ki, ilah ilahilləh vahduhu la şərika lah və şahidəm ki, Muhamməd an abdühü və rasulühü sallallahu alayhi və alihi və sahbihi və sallam təsliman kəsiran ilə yevmid-din. Əmma bəd. Əziz qardaşlar, Allah təala həm sizə, həm də sənəvər olsun ki, bir daha bizləri bir araya gətirmişdi və bu günləri biz yenə peyğəmbərimiz sallallahu alayhi və salləmin mübarək sünnəsindən bəzi hədisləri oxumağa davam edəcəyik. Və bugünkü dərsimiz 8-ci hədisin üzərində olacaq. Hədisi Abu Hüreyra radiyallahu anh rivayet edir ki, Allah Resulü sallallahu alayhi ve sellem belə demişdir. Yati şeytanu ahadakum feyaqul. Şeytan sizlərdən birinin yanına gəlib belə deyir. Mən xaləqəkədə, mən xaləqəkədə. Fulan şeyi kim yaradıb, fulan şeyi kim yaratmışdır. Hətta yaqula, mən xaraqalla. Hətta deyir o elə gəlib çatacaq, deyəcək ki, bəs Allahı kim yaratmışdır? Fəizə bələğə fəliyəstəəz billahi vəliyəntə. Yəni sizlərdən birinin başına belə bir iş gəlirsə, qo şeytanın şərlindən Allah'a sığınsın və buna son qoysun. Və filəfsin bəzi rivayətlərdə gəlir ki, fəliyəqul əməntu billahi və rusuli. Desin ki, Allah'a və onun elçilərinə iman gətirdim. Muttafiqun ale. Hədisi Buxari və Müslim rəvayət etmişdir. Və fil-lafzin başqa bir ləfsdə gəlir ki, la yazalun nasu yetesaelun. İnsanlar deyir, bu kimi sualları verməkdə davam edəcəklər. Hətta yaqulu men xalaqallah ta ki deyəcəklər ki, Allahı kim yaratmışdır? Demək, əziz qardaşlar, şeytanın hilələrindən və onun insanlar arasında yaydığı ən pis, ən qorxun şübhələrdən də biri Allahın varlığı barədə yaydığı şübhələrdir. Belə ki, insanın imanı zəif olduqda, yəqinliyi az olduqda və elmi kifayət qədər olmadıqda şeytan gəlir ona bu kimi şeyləri vəsvəsə edir. Və təbii ki, şeytan cinlərdən olan şeytanlar var, bir də var insanlardan olan şeytanlar. Bu cinlərdən olan şeytanlara Allahın ə, onun şerrindən Allaha sığınanda onlar qaçıb gedirlər. Artıq vəsvəsələri kəsilir. Lakin insanlardan olan şeytanlar, mülhitlərdir, ateistlərdir, dinsizlərdir. Bunlardan gələn vəsifələrin qarşısını almaq üçün təkcə Allah'a sığınmaqla yetinilmir və başqa səbəbləri də götürmək lazımdır. Həmin səbəblərdən də elə hədisdə açıqlandı ki, şeytanın şerrindən Allah'a sığınmaq və həmçinin də buna son qoymaq, həmçinin də buna son qoymaq. Bu hədis Şeytanların insana batil olan şeyləri vəsfəsə etməsi barədə əhatə olunmuş bir mübarək kəlmələrdir ki, Allah Taala-nın Rasulu sallallahu əleyhi və səlləm bizlərə bu barədə xəbər vermişdir. Və yaxud da insanlardan olan şeytanların dili ilə insanlara atılan şübhələrdən söhbət gedir. Və çox təəssüflər olsun ki, bunların hər ikisi də vaqEidir həm genlərdən gələn, bəssifəsələr, həmçinin də insanlardan gələn şübhələr. Və təbi ki, əgər bir insanın qəlbində bəsirət olmazsa, elmi zəyif olarsa, ona bu təsirlər daha tez təsir eləyir. Və beləcə ilahdəhli, yəni küfrəhli, ateistlər, dinsizlər bu kimi şeyləri yaymaqda daima davam etməkdə və buna hərisliyi göstərməkdədir. Və biz də bu son zamanlar daha bariz bir şəkildə müşahidə edirik ki, sosial şəbəkələrdə, internetdə və s. diginsizlər görəsən cürə-bəcürə şübhələr gətirməyə çalışırlar ki, insanları haqq yoldan azdırsınlar. Və həmçinin səbəblərdən danışıırlar səbəblərdən. O səbəblər ki, onlardan danışmağa şəriət bizlərə icazə vermir. Yəni məsələni o qədər avardılar ki, O qədər incəliyə gedirlər, dərinliyə gedirlər ki, hansı ki insana o yerlərə getmək, o barədə soruşmaq, hətta fikirləşmək belə icazə verilmir və gəlib sonunda bu kimi e, pis nəticələrlə qarşılaşır ki, hətta insanın qəlbinə görsən ki, e, şübhələr düşür. Bu ailəm necə yaranmışdı? Və bu ailəmi kim yaratmışdı? Və bu ailəmi yaradanı kim yaratmışdır və sair. Bu kimi buna deyirlər ki, sual təsəssülü, yəni silsiləvi verilən suallar. Və Peyğəmbərimiz sallallahu alayhi və sallam bu şeylərin qarşısını almaq üçün bizləri 3 üç şeyə irşad etmişdir. Bizləri 3 şeyə irşad etmişdir. Laqad arşad an-Nəbi sallallahu alayhi və sallam fi hada al-hadis al-azimi ila daf' hada as-su'al bi umurin 3. bil-intihā və at-ta'awwud min ash-şeytan və bil-iiman. Demək, birincisi bu şeyə son qoymaq, yəni bu vəsfiləslərə məhəl verməmək. İkincisi şeytanın şerrindən Allah'a sığınmaq, üçüncüsü isə yəqin bir imanla bunu dəf etməyə çalışmaq. İntihayə gəldikdə isə, yəni son qoymağa gəldikdə isə Allah Subhanahu Taala insanların ağlına bir məhdudiyyət qoymuşdur. Necə ki insanların görmə qabiliyyətinin bir hüdudu vardır, insanların gücünün bir hüdudu var, eşitməyinin bir hüdudu var. Həmçində onların ağlının da bir məhdudiyyəti var ki, gedir orda dayanır. Orda artıq ağlı nə ilə məşğul olmalıdır? Ağlı saxlamaq lazımdır. Çünki ağlın dərk eləmədiyi şeylər var. Necədir ki, biz bu günləri burada oturub müəyyən bir məsafəyəcə görüb ondan arxasını görə bilmədiyimizdən o barədə nədir? Özümüzü qafil sayırıq və yaxud da aciz və yaxud da elimsiz sayırıq. Və eləcə də ağlımızla da görə o şəkildə davranaq. Ağlımızın da öz qavradığı və yaxud da dərk elədiyi məsafə qədərində biz kifayətlənək. Ondan sonrası isə barədə Nə niyə sussaq? Çünki həqiqətən də Allah Taala nədir ki, insanı hər bir gücündə, qüvvətində naqis yaratmışdır. Eləcə də ağlında da insanı naqis yaratmışdır. Və insan buna çalışsa da bu mümkün deyil. Bu mümkün deyil, çünki insanın ağlının buna gücü çatmaz. Və ona görə belə bir deyim də var. Deyilir ki, "Va muhavələtul muhal min el-batil və səfa." Deyirlər ki, müstəhər, yəni ki alınmayan mümkünsüz bir şeyə can atmaq bir səfehlikdir. Və mən əmhələl-muhalə ət-tasəslülə fil-muəssirîn vəl-fāilîn. Və həmçinin də insan bu kimi şeylərdən, bu təsir edən şeylərdən, bunu deyən kimdir, ediyən kimdir bu barədə öz ağlını saxlamasa artıq onu neynəyəcək? böyük bir zəlalətə sürükleyib aparacaqdır. Və buyurur ki deyir məxluqatın da bir başlanğıcı vardır və həmçinin də onun da bir sonu vardır. Lakin Allah Taala'nın nə əvvəli vardır, nə də sonu sonu vardır. Yəni fa indal məxluqati laha ibtida'un və laha intihau. Lakin Allah Taaliyə gəldikdə isə onun nə əvvəli var, nə də sonu var. Necə Allah Subhanəhu Teala Nəcm surəsi 42-ci ayədə buyurur ki: "Va enna ila rabbikal muntaha". Hər bir işin sonu sənin Rəbbinə təhəff olmaqdadır və həqiqətən Rəbbindədir. Ona görə o deyilir ki, Allahın sonu yoxdur. Necə ki əvvəli olmadığı kimi. Ona görə insanların ağılı Allahın zatı barədə artıq düşünməyə gəldikdə, burada nəyin əməlidir? Susmaqdan başqa Bir çağı yoxdur. Çünki Allahın nə əvvəli var, nə də axırı vardır. Allahın əvvəlinin və axırının olmadığı kimi, yəni əvvəl də odur, axır da odur, bu da o deməkdir ki, insanlar bunun əvvəli və ya ucu barədə düşünməkdə acizdirlər. Çünki əvvəl də Allahdır, axır da Allahdır. Ona görə də ki, hədislərdə də gəlir. Allah barədə deyilir, deyilir ki: "Fa innahu al-awwal, əl allazi leysa qablahu shay". Şey. Hansı ki, o Allah əvvəldir, ondan öncə heç bir şey yox idi. "Val-akhiru, allazi leysa ba'dahu shay". Şey. Hansı ki, o axırdır və ondan sonra da heç bir şey yoxdur və Allah Taala'nın əvvəliyəti sonsuz, yəni hüdudu olmayan bir şeydir. Necə ki, sonu da elə olduğu kimi Və beləcə Allah Taala bütün zamanı və halları hamısın əhatə etmişdir. Yəni Allah Taala zamandan və hallardan, əhval-halardan münəzzəhdir. Hansı ki, zamanı da yaradan Allahdır, halları da, ağılları da yaradan Allah Subhanahu Taala'dır. Və Allah Taala insana elə bir güc və qüvvət vermişdir ki, onun gücü və qüvvəti Allahın zatını dərk etmə məsələdə acizdir. Nəziki Allahı bu dünyada görmək mümkünsüz olduğu kimi. Ona görə bu kimi vəsvesələr gəldiyi zaman insan üzərinə düşən susmaqdır. Və həqiqətən də tək bu məsələdə yox, bütün məsələlərdə. Nədey ki, insana vəsvesə gəlirsə, ona görə alimlər deyirlər ki, vəsvesənin şərtlindən Allah'a sığınandan sonra ən gözəli vəsvesəyə baş qoşmamaqdır. Nə qədər ki sən vəsvesələrə baş qoşsan, o suallara cavab versən öz içində o sualların ardı gələcək və beləcə artıq insanı gətirib şüpheyə salacaq. Və həqiqətən də bir insan ki, bu kimi şeylərdə şüpheyə düşürsə, yəni Allahın varlığı barədə, Allahı kim yaradıb deyə vəsəl bu kimi cəfəngiyatlarda, bu artıq onu göstərir ki, həmin insanın elmi, yəqin imanı və bəsirləti yoxdur. Yəni gör insan şeytana nə qədər böyük qapılar açır ki, şeytan nəyin ki onu dəstəmazda, orucda, hətta Allahın varlığı barədə və yaxud Allahı kim yaradıb deyə ona vəsvəsələr edir. Belə insan nə ilə məşğul olmalıdır? Elimin artırmalı və həmçinin də salih əməllərlə və ibadətlərlə imanın gücləndirməlidir. Əl-əmru saniə ət-ta'avvuz billahi minəş-şeytan. İkincisi odur ki, şeytanın şərrindən Allah'a sığınaraq insan özün qoruması. Bu da odur ki, onun atdığı vəsvəsələrdən. Və immə yanzəqənəkə minəş-şeytanə nazğun fəstə'iz billah. Şeytandan sərhər hər hansı bir vəsvəsə gəldiyi zaman Onun atdığı vəsvəsələrdən Allaha sığın. Demək, ona görə biz Quran oxuyanda da Allah Tala bizə əmr edir ki, şeytanın şərrindən Allaha sığın. Çünki hətta Quran oxuyanda belə insana vəsvəsə eləyir. Namaz qılanda belə insana şeytan gəlir, vəsvəsə eləyir. Ən birinci çıxış yolu ondan Allaha sığınmaqdır. Ona görə əgər sən bunun qarşısını almasan, hətta Allahın varlığında belə enində sonunda gəlib səni şübhələrə salacaqdır. və insan da onda olan sadiqli, elm, yəqin nə qədər çox olarsa onun Allaha sığınmağının da ona faydası birə qədər çox olur. Yəni sadəcə dillə sığınmaqla olmur necə az öncə dediyimiz didi kimi. Al-amru s-salis an yadfa'uhu bima yudadduhu min al-iman billahi va rusuli. Sonra deyir üçüncü variant odur ki, insana bəsfesələr gəldiyi zaman Allah və Rasuluna olan yəqin imanı ilə onun dəf etməsin. Yəqin imanı ilə dəf etməsin. Yəqin imana da sahib olmaq üçün insanın gələ çoxlu ibadəti olsun və həmçinin də elmi olsun. Yəni elimsiz ibadətin faydası yoxdur. İbadətsiz də elmin faydası yoxdur. Ona görə mütləq bu şübhələrdən qorunmaq üçün insanda həm elm olmalıdır, həmçinin də salih əməllər, ibadət olmalıdır ki, insanın imanı get-getə -get yəqinləşsin. Çünki Əhli Sünnə vil Cəban etiqadına görə iman artır və azalır. Və iman salih əməllərlən artır günahlarla, asiliklərla isə nədir, azalır. Və insanın imanı azaldıqda şeytanın ona artıq musallat olması daha da nədir, güclənir. Ona görə insan mütləq imanını, görə peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kimin kimadir bu kimi şeylər, vəsvesələr, suallar gəlirsə, qoy desin ki, əmənətu billahi və rusuli. Desin ki, mən Allah'a və onun rəssullarına iman gətirdim. Və insan bilməlidir yəqinliyi ilə ki, Allah təala öz vəhdaniyyətində, tək varlığında, təkliyində, tovhidində təkdir. Onun heç bir şəriki yoxdur. Həmçinin Allah Taala hər bir şeyə qadirdir. Əvvəl də odur, axırda odur. Və hər bir şeyi də yaradan Allah Sübhana Taala'dır. Və bu kimi insanda sadiq bir iman olduqda bütün o imanın ziddə olan şeylərin hamısını dəf edəcəkdir. Və bilirsiniz, vəsifəsələr bitən, qutaran, bitən, sonu olmayan şeylərdir. Ondan sonra şübhələr sonu olmayan şeylərdir. Baxın, hələ biz özümüz görürük sosial şəbəkələrdə nə qədər yayılan şübhələrin şahidi oluruq. İstər batil firqələr tərəfindən, istərsə də dinsizlər, atelistlər, mulhidlər tərəfindən. Ona görə mütləqdir ki, əsas da indiki zamanədə insanın yəqin bir imanı olsun. Və şək yoxdur ki, əgər insanda yəqin bir iman olduqda o onda bir haqq bir zireh yaradır və bütün batilləri şəkilləri, şübhələri ondan aparır və uzaqlaşdırır. Və bu üç şey kimdə bir araya gələrsə, kimdə bir araya gəlir? Bəs-bəsələrə son qoymaq, şeytanın şərrindən Allah'a sığınmaq və bir də yəqin bir imanla bunları dəf etmək. Artıq o insana heç bir şübhə girməz o insana. Ona görə biz həmişə görürük ki, kimki elimlə, salih əməllərlə və özünə aid olan işlərlə məşğuldur, sözsüz ki, o insan bu kimi suallardan uzaq olur. Və görürsən ki, adam normal məscidə məscidə getmir, ibadətləri yerində deyil, edim məclisində iştirak eləmir. Yoxsa nə əcayib-əcayib suallar verir. Əcayibə sual deyirsən ki, bu neçə il namaz qılanıdır? Necə olur? Bunda bu kimi şübhələr yaranır. Və bu çox namaz qılıb az namaz qılmaqla deyil, insan gerə bəsîrəti olsun. Və şeyx deyir ki, dil insanlar ə, hər dəfə zamandan zamana, məkandan məkana fərqli olaraq sözlərin dəyişərək eyni şübhələri yayırlar sözlərin dəyişərək. Çünki bilirsiniz, alimlər də hər zaman bu kimi şübhələrə cavablar, rəddiyələr veriblər. Və insan şübhələrə son qoyduqca, son qoyduqda bütün şərrərin birbaşa qarşısını almış olur. Diqqətlə qulaq asın. Son qoyduqda vəsfəsələr, yəni məhəlbə elmədikdə şübhələrin birbaşa qarşısını alır. Şeytanın şərrindən Allah'a sığınanda isə səbəblərin qarşısını alır fəbir intihai qat'u şerr mubasharatan və bil istiazati qat'u səbəbi eda'i ila şerr və bil imanil luju'u vəl i'tisamu bil i'tiqadi sahihi al yaqiniyyi alladhi yadfa'u kulla mu'arid. Bədir insanda yəqin bir iman olubduqda və ibadətlərə sarılmaq, sünnəyə sarılmaq olduqda isə bu da insandan bütün onun ziddə olan şeyləri aparır, uzaqlaşdırır. Bu da müxtəsər olaraq hədisin ə faydalarıdır ki, biz niy niyə görə Allah rəsul sallallahu əleyhi və səlləm bizi bu üç şeyə irşad etmişdir. Və insanda bu kimi şeylər olduqda artıq onda burxan kimi dəlillər olmuş olur. Artıq bu kimi şübhələr ona gülməli gəlir və möminin də ən əsas xüsusiyyətlərindən də biri odur ki, onun qeybə iman gətirməsi və insanın qeybə imanı nə qədər güclüdə olarsa, bu da möminin xüsusiyyətlərindəndir. Allah Taala onu özəl təriflədiyi xislətlərindəndir ki, möminlər qeybə iman gətirirlər və belə olduqda artıq onun qeybə olan imanı öz ağlını da qarşısına alır, ağlından gələn su sualların və yaxud da şeytandan gələn vəsifələrin və yaxud da şeytan kimi insanlardan gələn şübhələrin. Allah Subhanahu Taala bizləri eşidib faydalanardandır içsin. فأندغ رسول الله بليل وآخر دعوانا أن الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين